Sabahi rayon icra hakimiyyətinin ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Məmmədov İlham Qafur Məmmədov adına parkdakı yaşılıqlara divan tutur. Həm də Yaşıl Dünya naminə həmrəlik ilində. Bu barədə yeni gündəmə göndərilən məqalədə deyilir. Atası İlham Məmmədovun icra başçısının sürücüsü işləməsindən istifadə edən İlham Məmmədov Sabahi rayonundakı bu parkı hissə-hissə satmaqda yaşı 30-60 il arasında olan ağacları açıq-aşkar məhv etməkdədir. Artıq İlham Məmmədovun xeyir duası sayəsində park ərazisində bir neçə obyektin inşası tam sürətlə davam edir ki, bu da təbiət qatillərinin heç kimdən çəkinmədiyini göstərir. Təqdim etdiyimiz şəkillər bunun inkar edilmə sübutudur. COP29 ərəfəsində şəxsi maraqları naminə Azərbaycanı dünyada rüsva edən dövlət məmuru. Qafur Məmmədov adına parkı öz mənfəəti naminə işbazların üzünə açan və hər obyekt üçün onlarla ağacı məhfinə göz yuman İlham Məmmədov, atasının icra başçısının sürücü vəzifəsində çalışmasından istifadə edərək park ərazisini qarış-qarış satmaqdadır. İşbazlara peşkəş edilən ərazilərin qarşılığında 100 min manatlarla qanunsuz gəlir əldə edən İlham Məmmədov rayonun digər ərazilərini də gəlir mənbəyinə çevirib. Təəssüf və heyrət doğuran əsas məqamlardan biri isə parkdakı ekoloji qətliamın Yaşıl Dünya naminə həmrəli ilində nümayişkarənə surətdə həyata keçirilməsidir. Görünən odur ki, Prezidentin 2024-cü ili Yaşıl Dünya naminə həmrəli ili elan etməsi İlham Məmmədov üçün nəinki heç bir məna ifadə etmir. Əksinə, icra məmuru hətta belə həssas dönəmdə öz ambisiyalarından dövlət və ictimai maraqlar naminə imtina etməyi lüzumsuz hesab edir. İlham Məmmədovun bu il ölkəmizdə keçiriləcək beynəlxalq miqyaslı tədbir COP29 ərəfəsində ölkə paytaxtındakı yaşıllıqlara qənim kəsilməsi icra məmurunun dövlətimizə, onun prezidentinə xəyanətinin bariz sübutudur. Qafur Məmmədov adına parkda baş verənlər onu göstərir ki, İlham Məmmədovu düşündürən yeganə şey yalnız ailə biznesi, şəxsi mənfəətidir. Ulu Öndərdən qalan ağacların məhvi üzərində çiçəklənən ailə biznesi. Qafur Məmmədov adına parkda məhv edilən ağacların bir qismi Ulu Öndər Heydər Əliyevin dönəmində əkilən, ümumilli liderin qayğısı və diqqəti nəticəsində ərsəyə gətirilən ağaclardır. Hansı ki, Ulu Öndər bütün Abşeron yarımadası kimi onun bir hissəsi olan Səbail rayonunun da yaşılaşmasında böyük əmək sərf etmiş, həmin ağacların hər birini çətin Abşeron iqlimində qoruyub saxlamaq üçün əsil fədakarlıq göstərmişdir. Ekologiyamız kimi həm də tariximizin bir parçası olan bu ağacların məhvi Ulu Öndərə, keçmişimizə saygısız münasibətin göstəricisidir. İlham Məmmədovun rayon ərazisində törətdiyi özbaşınalıqlar bununla da bitmir. Ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri ona aid olmayan, səlahiyyətini aşan, qanunla açıq ziddiyyət təşkil edən bir çox məsələdə başrolda gedir ki, gələn yazılarımızda bu məqamlara konkret faktlarla toxunacaq. Səbail 32 ünvanında inşa edilən 4 mərtəbəli binalar üçün torpaq sahəsini işbazlara kim satıb? Həmin ünvanda tikilən 1600 kvadrat metrlik anbar, onlarla həyətyanı torpaq sahəsi ilə İlham Məmmədovu nə birləşdirir? İlham Məmmədov Sədərə Yusifin hansı yaxını ilə işbirliyi qurub? Dvacantıda qəzet köşkü adı ilə aparılan tikililərin əsl təyinatı nədir? İş adamlarına hər şey mənlikdir vədini verən İlham Məmmədov hansı dövlət qurumlarının səlahiyyətini mənimsəyib? Məsələ ilə bağlı icra hakimiyyəti ilə əlaqə saxlayıb açıqlama almaq istəsək də buna nail ola bilmədik. Qarşı tərəfin mövqeyini dərc etməyə hazırıq.